Hər kəsə öz YouTube kanalımda salamlayıram. Bu gün mən sizə fərqli bir video təqdim eləyəcəm. Bir qədər sizi keçmişə səyahət aparacam. 90-cı illərin kliplərinə baxacağıq. Azərbaycan kliplərinə. Əminəm ki, bir çoxlarının 90-cı illərlə bağlı xoş xatirələri var. 90-cı illərin bir çoxlarımızın uşaqlıq illəridir. Bəlkə də bir 16-17 yaşlı uşaqlar da yəni bizə baxırlar. Hər halda onlara da maraqlı olar. Təxminən bir 20-25 il əvvələ qayıtmağa hazırsınızmı? Getdik. İlk klipimiz rap janrındadır. Xəlitə. Xəlitə qrupudur. İfa eləyən. Bax, belə bir. Xəlitə Dva Qarada. Heç də təəccüblü deyil bunların rusca oxumağı, çünki həmin dövrdə hələ də rus dili dəbdə idi. Amma klipin yaradıcıları, klipdə çəkilərin əksəriyyəti Azərbaycanlıdır. Həmin dövr üçün dedim ki, çox gözəl bir əl işidir bu. Düzdür, görüntü keyfiyyətsizdir. Həmin dövrdən qalan görüntü budur ancaq. Bəlkə də bu kliplə bağlı hansısa bir xatirəniz varsa qeyd edin. Və ilk dəfə nə vaxt dinləmişsiniz? Maraqlı olar. Mən məsələ çox uşaq idim, 7-8 yaşım vardı mənim izləyəndə. Və çox böyük maraqla izləyərdim mən. Çünki çox maraqlıydı. Biz xarici musiqilərə, xarici kliplərə baxanda bizə çox heyrətamiz görsənirdi və bu klip bizim üçün, yəni bizim ölkədə çox böyük bir layihə idi. Rəqslərə baxın. Arxadakı rəqsiyyələrə baxın, çox səliqəli giyinib. Həm də geyimləri də mənim üçün maraqlıdır həmişə. Sultan kimi deyil. Mavzəçilər. Gözəl. Çox gözəl ritimli bir musiqidir. Təbii ki, rapdir. Bu hissəsinə baxaq. Burada rəqsiyyələr arasında bir dənə xanım da var. Zənci balası. Gözəl. Vaxt itirməyə artıq növbəti klipimizə keçək. Növbəti klipimiz bir qədər fərqli janrda olacaq. Unudulmaz müğənnimiz Aygün Kazımovanın kliplərindən birinə baxaq. Aygün xanım, qeyd edim ki, sosial şəbəkələrdə son vaxtda fikir verirəm. Həmin 90-cı illərə aid çoxlu paylaşımlar eləyir. Hansı verilişə getdi, necə danışdı, necə mahnılar oxuyurdu, filan peşməkən. Bəh. Heç dəyişməyir Aygün Kazımov. Səhv eləməmsi Çərşəhər. Səni. Bu yeri çox maraqlı demiş. Maraqlıdır. Həqiqətən insan 90-cı illərdir sanki. Nə internet vardı, nə sosial şəbəkələr vardı yəni. İnsanlar
canlı şəkildə bir-birlərinin ünsiyyət qurardı və çox pozitiv idilər. Amma baxmayaraq ki, 90-cı illər həqiqətən də Azərbaycan üçün çox çətin illər idi. Çox şirin olmuş burada Aydın Kazmova. Səsi də şirindir. 90-cı illərdə Aydın Kazmova, hətta mən bildiyimə görə 80-ci illərin axırlarından artıq populyarlıq qazanmağa başladı Aydın Kazmova. Çox şirin səsi var indiki dövrə nisbətən. İndiki dövrdə təbii ki, yaş artdıqca səs də istər-istəməz dəyişir, amma yəni 90-cı illərdəki performansını, yaradıcılığını unutmaq olmaz Aydın Kazmovanın. Növbəti klipə keçək. Növbəti klipimiz Neysan qrupu. Adını bilmirdim açığı. Yəni axtarış verəndə sadəcə bu dövrə aid videolar axtaranda Neysan qrupu deyəndə heç nə ağlıma gəlmədi. Amma mahniyə qulaq asanda həqiqətən uşaqlığım yadıma düşdü. Dinləyək və baxaq. Klip deyil əslində bu. Musiqi çarxı belə deyək. Həmin dövrdə həqiqətən də klip çəkən çox az idi. Az idi, amma həqiqətən də yüksək səviyyəli idi. İndi hər halda sizin də fikriniz maraqlıdır. Bax, Neysan qrupu. Effektlərə baxın. O dövrdə həqiqətən də maraqlı effektlər olub. Neysan qrupu. Sintezator. O dövrün möhtəşəm bir, populyar bir aləti idi. İndi də haradasa populyar bir qalıb, amma o dövrün kimdə sintezator var edilsə, demək o bir nömrəli musiqiçi idi. İfa ilə gəlir. Maşallah, geyimin amma. Həqiqətən də şirin gəlir mənə bu 90-cı illər mahnılar. Geyimlərinə diqqət edeyim. Həqiqətən o dövrdə çox dəbdəydi belə geyimlər. Keçirik növbəti klipimizə. Bu klip Faiq Ağayevlə Flora Kərimovanın duetindəndir. Hansısa verilişdə, bayram verilişidir deyəsən, onların dueti var. Gəlin, birlikdə dinləyək və baxaq. Bir şey demək istəyirəm, mən Faiq Ağayevi uzun müddət hündürboy bir insan kimi tanımışam, amma sonradan kiçik boylu olduğunu görəndə təəccübləndim. Bilməm, indi sizin də hər halda Faiq Ağayevindən bağlı və yaxud da ki, ümumiyyətlə Flora xanımla bağlı hansısa bir maraqlı anlarınız və yaxud da ki, maraqlı xatirələriniz varsa qeyd edə bilərsiniz. Bu da Flora Kərimova. Siz o səmimiyyətə baxın, o gülü necə verirlər. Bəlkə də ssenariyidir, amma hər halda çox səmimlanır. Həqiqətən də iki böyük sənətkar birləşəndə çox böyük bir mana alınır, çox böyük bir iş ortaya çıxır. Flora Kərimovaya qulaq asın, siz bir Flora xanımın səsinə qulaq asın. Thank you.
Flora xanım heç dəyişməyib, həqiqətən də çox möhtəşəm səsi var. Ətrafda oturan sənətkarlarımıza baxırsınızmı? O dövrdə çox populyar sənətkarlarımızdır. İndi bir-birlərini rəqsə dəvət edirlər. Flora xanım Telman adı Gözəlovla rəqs edir. Faiq isə Aygün Kazımova ilə bir yerdə rəqs edir. Bildiyim qədərilə onların arasında böyük qalmaqallar baş verir. Hal-hazırki dövrə qədər bildiyim qədərilə onlar küsülüdürlər, amma o dövrdə elə bir şey olmuyor. Çox səmimi olurlar. Hər halda öz işləridir indi, küsənlər barışırlar, amma həqiqətən də bilgə olmaq çox maraqlı görsənir. Vaxt itirməyək və keçək başqa klipimizə. Növbəti klipimiz rockla bağlıdır. Həmin dövrdə Azərbaycanda rockun olması həqiqətən də böyük bir işdi. Yuxu qrupu Xəzərin sahilində. Rejissor Vahid Naxış. Vay, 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 vay. Fikir verdiniz mi? Sigareti kameranın obyektivində söndürür. Amma inanmıram bu Azərbaycanda çəkilsin. Bu hissə yəni xaricdən götürür. Səsə baxın. Belə qışqırmaq mı olar? Rock ifa edirsənsə təbii ki, belə də səsin olmalıdır. Amma mən bunların ifa edəni Freddie Mercury-ya bənzədirəm. Çünki bığı, saçı. Amma bu Azərbaycan stilidir. Ümumiyyətlə, bu tip saç düzümü, bu tip bığ o dövr üçün xarakterikdir. Sizin bu mahniyə reaksiyanız necədir bilmirəm, hər halda maraqlı olar, şərh bölməsində qeyd edeyim. Ümumiyyətlə, bu musiqilər barədə hansısa bir xoş xatirəniz varsa, ümumiyyətlə, hansısa bir xatirəniz olarsa, onu şərhdə qeyd edeyim, maraqlı olar. Gitara. Çox böyük iş görürlər. Növbəti klipə keçmək istəyirəm. Vaxtımız çox azdır. İstəmirəm çox vaxtınızı alın. Aha. Səyyad Ələzadə. 90-cı illərdə çox tanınmış bir müğənniyə çevrildi. İndi də təbii ki tanınır. Amma çox az-az görsənir. Oğlana deyəsən məktub verdi ki, qıza aparsın, versin. Çünki o dövrdə axı WhatsApp deyilən, SMS deyilən bir şey olmuyor. Məktubu hansısa bir uşaqla və yaxud da göğərçinlə göndərərdilər. Bir qədər qabaq edin. Bulaq başında ilinin möhtəşəm. Əminəm ki, sizinlə bu mahallindən bağlanansa bir romantik xatirələriniz mi deyim, xoş xatirələriniz mi deyim? Məsə belə bir yaddaşda qalan bir anlarınız olub, onu şərhdə qeyd edin. Yaz gecələr, dünyalar qədər, bəyaz gecələr.
Möhtəşəm. Və salam dostlar, bugün biz sizinlə birgə 90-cı illərə səyahət elədik və həmin dövrün Azərbaycan kliplərinə, Azərbaycan musiqilərinə qulaq astıq, dinlədik və əminəm ki, zövq aldınız. Əgər xoşunuza gəldisə, like eləyin və dostlarınızı, tanışlarınızı kanalımıza dəvət eləyin, abunə olsunlar ki, mən də daha həvəslə və daha maraqlı videolar hazırlayayım, sizə təqdim edeyim. Növbəti videolarda görüşənə dək dostlar, salamat qalın.